Salam. Mən Həsənova Əfsanə, Ucar rayonu Müstəkcəm 8 saylı kitabxananın filial müdirim. Bu gün mən sizlərə Qanlı Yanvar fəciəti haqqında qısaca danışmaq istərdim. İlk öncə çıxışıma e, şeirlə başlamaq istərdim. Çəkdilər qəlbimizə dağ. 20 Yanvar gecəsi. Al qana boyandı torpaq. 20 Yanvar gecəsi. İllər ötürdikcə sağalır ki, dərinləşir yaram. Laq 100 il keçsə belə, uldulmaz həmin zaman. Neçə mərd insanlar kəsdi şirin canından. Şəhid oldu qolca, uşağ iyrinəyən va gecəsi. Bu yağan yağış deyil, göz yaşımızdır bizim. O gecə əbədi olan qan yaddaşımızdır bizim. Sınmaz qürurumuz Eyimiz başımızdı bizim tarixdə bu cür qalacaq 20 yanvar gecəsi qara yanvaq bəzən qallı yanvaq və ya 20 yanvar gecəsi 1990-cı il Yanvarın 19-dən 20-sinə keçən gecə saat 23:30-da Bakı şəhərinə keçmiş Sovet İttifaqının qoşun hislələri tərəfindən fövqəladə vəziyyət elan edilmədən yeridilmiş və dinc əhaliyə divan tutulmuş nəticəsində yüzlərlə insan qətlə yetirilə, yaralandığı və itkin düşdüyü qırğın fövqəladə vəziyyətinin təftiqi əhaliyə elan olunanadək hərbi qulluqçular 82 nəfər alansız sıx qətllə yetirmiş. 20 nəfəri ölümcür yaralanmışlar. Fövqəladə vəziyyət elan edildikdən sonra isə yanvarın 20-nisində və sonrakı günlərdə Bakı şəhərində 21 nəfər öldürülmüşdür. Fövqəladə vəziyyətin elan olunmadığı rayonlarda yanvarın 25-indən Neftçilədə, yanvarın 26-sında Lənkəranlı da daha 8 nəfər qətllə yetirilmişdir. Səvit qoşunları qanunsuz yeridilməsi nəticəsində Bakıda və Azərbaycan rayonlarında 146 nəfər öldürülmüş, 744 nəfər yaralanmış, 841 nəfər qanunsuz həbs olunmuşdur. Hərbi qulluqçular tərəfindən 200 ev və mənzil, 80 avtomobil və o cümlədən təcili yardım maşınları, yandırıcı güllələrin törətdiyi yanğın nəticəsində dövlət əmlakı və şəxsi əmlak məhv edilmişdir. Hələ olanların arasında qadınlar, uşaqlar və qocalar, həmçinin təcili yardım işçiləri və milislər olmuşdur. Qara Yanvar fəciəsinin nəticəsində SSRİ Konstitusiyası və Azərbaycan SSRi Konstitusiyası çovucasına pozulmuşdur. Azərbaycan Respublikasının suveren hüquqları təsdiqlanmışdır. Qabaqsızın hazırlanan bu təcavüzcülük aksiyası Azərbaycan xalqının demokratiya və milli azadlıq uğrunda mübarizəsini boğmaq, xalqı təkdir edərək ona mənəvi zərbə vurmaq məqsədi daşımışdır. Eyni zamanda bu gecədə evlərə girib uşaqları cirov götürüb bəzilərini isə öldürürdülər. Karbaçov və onun cüz nazirləri yanvarın 19-dandan ilimsinə keçən gecə Bakıya qoşun yeritməyi qərarlaştırmışdılar. Gecə yarı təbii fövqəladə vəziyyət tətbiq olundu, lakin şəhər sakinlərini bundan xəbərsiz idilər. Çünki axşam saat 7:30-da televiziya stansiyasının enerji bloku partladığından televiziya yayımı kəsilmişdi. Bu təxribatı çox güman ki, xüsusi xidmət orqanları təşkil etmişdilər. Nəticədə Bakı oğurlarının əksəriyyəti fövqəladə vəziyyət barədə yalnız səhər saat 5.30-da Mirzə Xəzənin səsi ilə Azadlıq Radiosunun və vertolyotdan atılmış vərəqələrdən xəbər tuta bildilər. Lakin artıq çox gec idi. Gece yarısından çox getməmiş əskərlər və tanklar hərbi hissədən çıxıb şəhərə tərəf irəlilədilər. Şəhərə cənub tərəfdən daxil olan qoşunların böyük hissəsi yerli qarnizonlardan idi və şəhərə atəş açmadan girə bildilər. Şimaldan gələn qoşunlar şəhərə elə daxil oldular ki, elə belə Bakı düşmən əlində idi. Tanklar yollardakı avtomobilləri və hətta təcili yardım maşınlarını basaraq barikadalardan keçirdilər. Şahidlərin sözlərinə görə, əsgərlər qaçan adamları atəşə tutur e, və o cümlədən yaralıları süngülləyir və güllələyirdilər. Dins saçınları dolu avtobus gülləbaran edildi. Bir çox sərmişinlər, o cümlədən 13 yaşlıqları isə Məmmədova qəflə yetirildilər. 1990-cı ildə Azərbaycanın müstəqillik uğrunda şəhid olmuş insanların indiki Şəhidlər xiyabanında dəfn olunması üçün ictimaiyyət tərəfindən yaradılmış dəfn komissiyasının adımdan çıxış edən elmlər doktoru Azər Nəbiyevin Lütfüx Qada şəhər rəhbərliyinə etdiyi müraciət müsbət cavab verilməmişdir. Bundan sonra Azər Nəbiy o vaxtçı 26 Bakı komissarları adına rayonun kals deputatı sovetinin icraiya komitəsinin sədri Əli Məmmədova müraciət etmişdir. Əli Məmmədov Azər Nəbiyevlə birlikdə Dağüstü parka gəlmiş və orada olan bir çox insanların iştirakı ilə bir sıra yerə baxış keçirilmiş və sonda şəhidlərin hazırda dəfn olunduğu yer müxtəqsedə uyğun hesab edilmiş, şəhidlərin dəfn edilməsi üçün icazə verilmiş, yerin seçilməsinə arxitektor Nərman Əliyevin məsləhətləri nəzərə alınmışdır. Yanvarın 20-si 21-inə xiyabanda məzarlar qazıldı. 120-dən artıq qəbir qazıb hazırlandı. Yanvarın 21-də Azərbaycan SSR-inin izzası keçirildi. İzzat çox gərgin şəraitdə qızğın mübarizələrlə kəsdi. İzzada dəfn komissiyasının üzvləri çıxış etdilər çıxış etdilər. Səhər saat 6:00-a qədər müzakirələr aparıldı. Saat 12:00-da şəhidlərin cənazələri insanların çiyinlərində Azadlıq meydanından izdihamla Bakıxtan küçələlərindən keçməklə indiki Şəhidlər xeyabanına gətirildi. Tə'zin mərasimi 5 saat çəkdi. Yanvarın 20-kisində 51 nəfər datbolundu. Bunlardan 3 nəfəri 1918-ci il mart soyqurumu zamanı şəhid olanlar idi. Onlarda Adətən nəhy oğul dəfn edildi. Onları İlham və Ləfərizədən sonra dəfn etdilər. Hər bir məzarın üstünə 1918-ci il şəhidləri sözləri yazılırdı. Sonra təzə qəbr üstü abidələr qoyulanda həmin məzarların üstünə naməlum sözü yazdılar. Qara Yanvar şəhidləri içərisində 1000 nəfər 25 yaşlı naməlum gənc var idi və ən sonda dəfn olundu. Haziyanın şərəfinə Bakıda keçmiş 11-ci Qızıl Ordu metrosu 20 Yanvar metro stansiyası Suvorov küçəsi 20 Yanvar küçəsi Bərdə rayonunda park adlandırılmışdır. 20 yanvar ümumxalq hüzün günü olduğundan hər il Azərbaycan idarə müəssisələrində və təşkilatlarında iş günü hesab edilmir və onun əvəzinə anım mərasimi keçirilir. 2015-ci ilin 15 yanvar tarixində Pakistanın Pənçab əyalətinin Qurçaxan bölgəsində 20 yanvar şəhidləri bulağının açılışı keçirilmişdir. 1998-ci il avqustun 5-də Bakı şəhərindəki Şəhidlər xiyabanında Əbədi Məşəl abidə kompleksinin ucaldılması barədə Heydər Əliyev sənəc imzalamışdır. 2010-cu ildə Bakının Yasamal rayonunda 20 yanvar abidə kompleksinin açılışı olub. Kompleksin üzərində fəciətsiz zamanı həlak olmuş 147 nəfərin adı və soyadı qızıl hərflərlə həkk -hək olunub. Azərbaycanda 1990-cı ilin yanvarından bəri qaranfil matəm güləçini elan olunmuşdur. Qaranfil qara yanvarla əlaqələndirilmiş müxtəlif versiyaları mövcuddur. Bir çoxları qaranfil o vaxt başçıda ən çox əkilən gül olduğundan fəcə ilə əlaqələndirilir. Digər mənbələrə görə Məmməd Aslanın Ağla qaran və Ağla şeirindən sonra gül qara yanvarla əlaqələndirilir. Bəzi mənbələrə görə isə o zamanlar bütün torları qəranfil gülü aparıblarmış. Amma 20 yanvar fəciəsindən sonra şəhidlərin məzarına qoymaq üçün qışda açan başqa gül yox idi deyə qəranfil qoyublar. Ona görə də o zamandan qəranfil matəm gülüdür və şəhidlərin məzarının üstünə qoyulur. Qəranfil şəhid qanı. Qan göçürdü dünyanı. Ağla illət meydanı. Ağla. garante